Facebook'da paylaşılan elan büyük maraqla karşılanıb. Mətbuat az xəbər verir ki, qadının bahalı gəlinliyi cəmi 100 funt sterlingə satışa çıxarması diqqət çəkib. Paltarı satışa çıxaran qadın bildirib ki, onun belə qiymət müəyyən etməsinə səbəb gəlinliyi tez satmaq istəməsidir. Məsələ burasındadır ki, toy günü bəy gəlinə xəyanət edib. Gəlin də qəzəbləndiyi üçün paltara belə qiymət müəyyən edib. Onun sözlərinə görə, toy günü o bəyin başqa qadınla öpüşdüyünü müşahidə edib. Qəzəblənən qadın toydan imtina edib və bəydən ayrılıb. Bir müddət öncə oğlunu itirən müğənni İbrahim Borçalı şəkər xəstəliyi tapıb. Oxu24.com xəbər verir ki, bu barədə o özü açıqlama verib. Müğənni bildirib ki, başında da hansısa xəstəlik var və hələlik yoxlatmadığını bildirib.